Abdullayev kimdir? Mən bu barədə məlumat verim. Olsun ki, siyasətlə yeni maraqlananlar, ictimai siyasi proseslərə yeni maraq göstərən insanlar onu tanımır. Mən indi onun iki şəklini efirə gətirirəm. Bax, diqqət edin. Gördüyünüz bax, bu iki şəxs, bax, bu qadını, ananı tutan və bu Şahvələt Çobanoğlu tanınmış jurnalistin ağzını tutan şəxs Əli Kərimlinin üzərinə hücum çəkən həmin ata Abdullayevdir. Biri bu aksiyalardan birincisi əskər ölümlərinə yox deyək aksiyasında çəkilib. Bu xanım şəhid ailəsini təmsil edir və bu ləyaqətsiz, bu üzü gülə-gülə kameralara poz verən həmin ata Abdullayevdir. Fikir verin, Azərbaycan hakimiyyəti öz ləyaqətli vətəndaşlarına qarşı istifadə etdiyi bu şəxs kimdir, nəçidir, hansı əqidənin sahibidir, biz bu barədə indi danışacaq. Ata Abdullayevi biz ilk dəfə 2011-ci ilin aprel mitinglərində tanıdı. O zaman aprelin ikisində İctimai Palata paytaxtda aksiyalar keçirdi və həmin aksiyaların yatırılmasında bu Ata Abdullayev adlı şəxs çox ciddi canfəşanlıq, fəallıq nümayiş elətdirirdi. Və sonrakı aksiyalarda da gördük ki, əskər analarına qarşı, şəhid ailələrinə, xanımlara qarşı bu öz ləyaqətsiz hərəkətləri ilə seçilirdi. O zaman qısa araşdırmalar zamanı müəyyən olundu ki, bu Ata Abdullayev adlı şəxs polisin çuğuludur, polisin işverənidir və ən qəribəsi budur ki, bu şəxs dələduzluğa görə mühakimə olunub. Mən indi o yazını tapsam sizə göstərəcəm. Yəni, daha doğrusu tapmışam, amma sizə göstərmək problemi var. Amma buradan indi sizin icazənizlə oxuyayım. Deməli, məlum olmuşdu ki, o zaman Ata Abdullayev bir cinayətkar dələduz dəstənin mütəşəkkil dəstə 1-270.2 cinayət məcəlləsi mütəşəkkil dəstə tərəfindən kompüter informasiyalarına qanunsuz daxil olma ilə külli miqdarda ziyan vurma, eləcə də 177.3.1, 177.3.2, yəni mütəşəkkil dəstə tərəfindən özgənin külli miqdarda əmlakını gizli talama maddələri ilə ittiham olunub və 7 il azadlıqdan məhrum olunub. Təsəvvür edin, bu şəxs, deməli, Azalın hesablarına girilmiş, Azal bildiyiniz kimi avia kampaniyadır, o mütəşəkkil dəstə Azalın hesablarına kiber cinayətkarlıq yolu ilə girərək, oradan bilet alışverişini edirmiş, saxta hesablarına və onu vətəndaşlara satırmış. Bu yolla dövlət büdcəsini Azala, yəni Azal bildiyiniz kimi dövlət büdcəsidir, həm də bizim sizin pulunuzdur, 100 minə qədər ziyan vurmuşdur və buna görə o 7 il azadlıqdan məhrum olub. Amma elə türmədəcə Azərbaycan hakimiyyəti onun yaramazlığın, belə şəxsiyyətsizliyin nəzərə alaraq müxalifətə qarşı istifadə etmək üçün onu azadlığa buraxıb və bu şəkildə indi ondan istifadə edir. İstər şəhid ailələrinə qarşı, istər Azərbaycanın haqq sözünü deyən müxalifətçilərinə, jurnalistlərinə qarşı. Və bu keçən ilin aprelində də bildiyiniz kimi onu ezam eləmişdilər Avropaya, buradakı fəaliyyət göstərən bloggerlərə qarşı öz aləmində nəsə kampaniya aparmaqla məşğul idi. Bax, bu həmin Əli Kərimlinin qarşısına çıxarılan həmin Ata Abdullayevdir. Onun sifətinə siz yaxşı-yaxşı baxın.